Müğənni Sərdar Ortaz bir ay bundan öncə 5 il birlikdə yaşadığı Joel Lujan'la bağlı məsələlərə aydınlıq gətirib. Big Az xəbər verir ki, Ortaz boşanmasına peşman olub olması bağlı sualı cavablandırıb. Artıq boşanma hallarının suyu çıxıb, dadı qaçıb. Mən təbii ki, birlikdə ölmək və yaşlanmaq istərdim. Amma olmadı. Özümü kiməsə nümunə göstərmək istəməzdim. Evləndiyim üçün əsla peşman deyiləm. Yaşadığım 8 ilin hər dəqiqəsi halal xoşu olsun.